Rusiya ölkəyə vizasız gələn əcnəbilərin qeydiyyatını sadələşdirəcək və bununla da miqrasiya qeydiyyatı yeni qaydada tənzimlənəcək. Sözsüz ki, bu dəyişikliklər Rusiyaya gələn azərbaycanlılara da təsir edəcək. Faktiki olaraq, miqrantların sənədlərinin emalı funksiyası birbaşa olaraq pasport viza xidmətinə veriləcək. Buna qədər isə bu proses Daxili İşlər Nazirliyinin tabiliyində idi. Dəyişikliyin əsas məqsədi kimi isə əmək bazarında kadr çatışmazlığının bərabərləşdirilməsi göstərilir. Я считаю, что это прекрасная возможность, то, что улучшается миграционная служба Российской Федерации. Fikrimcə, bu Rusiya miqrasiya xidmətinin təkmilləşdirilməsi üçün əla fürsətdir. Çünki bəzi soydaşlarımız sənədləri tərtib etməkdə, həmçinin müxtəlif miqrasiya orqanlarına getməkdə çətinlik çəkib xeyli vaxt itirirdilər. İndi isə miqrasiya xidmətinin təkmilləşdirilməsi ilə əlaqədar düşünürəm ki, soydaşlarımızın bu ölkəyə gəlməklə bağlı problemi olmayacaq. Qeyd etmək lazımdır ki, bu proses bəziləri üçün çətin məsələ idi və fırıldaqçılar bundan istifadə edərək səhv sənədlər tərtib edirdilər və bununla da qanun pozuntusuna yol vermiş olurdular. Bu dəyişikliklərdən sonra isə Rusiyaya yaşamaq, təhsil və işləməyə gələn insanların bu məsələyə münasibəti daha da asan olacaq. Dəyişikliklər həm də insanların bürokratik ləngimələr olmadan dövlət orqanlarına müraciət etmələri üçün əlverişli şərait yaradacaq. Çünki sistemləşdirilmiş elektron pəncərə mexanizmi əmək bazarını özü öyrənəcək, yaşayış, iş və təhsil icazəsi verəcək. Bir sözlə, Rusiyaya gedən əmək miqrantları da daxil olmaqla bütün əcnəbilər üçün pasport viza xidməti mərkəzləşdirilir. Bu qanun layihəsi Rusiyada təhsil almaq və işləmək istəyən insanlar üçün nəzərdə tutulub. Bildiyimiz kimi Rusiyada çox sayda xarici miqrant, o cümlədən Azərbaycandan gələn həmvətənlərimiz var və hüquqi sənədlərin alınması, icrası ilə bağlı bürokratik yükün götürülməsi ölkəyə gələnlərin hamısına təsir eləyəcək. Müvafiq olaraq bu, Rusiya miqrasiya sisteminin bir pəncərə prinsipi ilə fəaliyyət göstərəcək deməkdir. Beləliklə də qeyd etdiyim sənədlərin vasitəçilərin iştirakı olmadan sürətli və sadələşdirilmiş qaydada verilməsinə şərait yaradacaq. Rusiya miqrasiya xidmətindəki yenilik və dəyişikliklər bununla bitmir. 2023-cü il yanvarın 1-dən bir sıra başqa dəyişikliklər də nəzərdə tutulub. Bugün Rusiya miqrasiya xidmətinin məşğulluq məqsədi ilə edəcəyi dəyişikliklər bura gələn xarici vətəndaşların işini bir baxımdan asanlaşdıracaq və göstəriləcək xidmətlərin hamısı elektron pəncərə və dövlət xidmətləri portalı vasitəsi ilə mümkün olacaq. Bütün bunlar ona görədir ki, Rusiyaya gələn xarici vətəndaşlar, o cümlədən Azərbaycan vətəndaşları dələduzlara müraciət etməsinlər və saxta sənədlər tərtib etməsinlər. Fikrimcə, bu dəyişikliklər əcnəbi vətəndaşların məşğulluq məqsədi ilə cəlb edilməsinə mühüm töhfə və inkişaf verəcəkdir. Rusiyaya işləmək üçün gələn əmək miqrantları və yüksək ixtisaslı kadrlar üçün sözügedən yeniliklərin edilməsi Rusiya iqtisadiyyatına müsbət təsir edəcək. Çünki bu, cəmiyyətin ölkə iqtisadiyyatında zəruri olan hissəsidir. Qeyd edək ki, hazırda Rusiyada 400 mindən bir qədər çox Azərbaycandan olan əmək miqrantı var. Keçən il isə bu rəqəm 500 minə yaxın olub. Onların əksəriyyəti anti-Rusiya sanksiyaları fonunda iş yerlərinin itirilməsi səbəbindən Rusiyanı tərk edib.